Hədisdə var ki, övlad bir ki, gəlib bir həddə gələ çatarkı evlənmək həddinə gəlib çatır. Ata ana lazımsız səbəblərə görə yuvadır, yersiz səbəblərə görə uzadı. O övlad günaha düşsə, fəl ismu aleyh. O günahdan bir pay ataya da var, anaya da var. Övlad günaha düşsə, ataya da var, anaya da var. Bir alim deyirdi mən adını deməyim sizə. <laughs> Tanınmış alim idi. Deyildi, "Gəldim atama dedim, şə ailə qurmaq istəyirəm." bəzəsan nə pulun var hələ oxuyursan indi məktəbi qurtarmışdı biraz da elmini artırması nə evlənmək evlənməkdən danışma so bir dəfə də getdi gəldi deyir özü danışır öz həyatından gəldim atamın oturdum dedim ata ya mənə Yusifin təqvasını ver bu bir ya icazə ver günah eləyim bu iki yox çıxmayız o zövq yeməyə vlan Atası tutdu da, Atası da <laughs> deyil, deyil, vəziyyət. Atası da balacadan. Dilin düşmüşdü vəziyyət. Ata qayıtdı ki, nə Yusufun təqvasın sənə verə bilərəm. Nə belə pis çıxmasına günaha icazə vermək mənim haqqım yoxdur. Məsələ bəli, də evləndirərəm səni tez bir zamanda. Bu belə ata-ana biz bəz şeyləri düşünməlidir, fikirləşməlidir. Da keçək üstündən, çox qalmayaq üstündə. Əs Peyğəmbərimiz buyur yuftahu abwabus sama fi arba'a mawadi'a 7 vaxt 4 vaxt ki var ki o vaxt semanin qapilari açılır semanin qapilari açılar 4 vaxtda inna nazarul valad fi wachil walidayn yene ki övlad atanın ananın üzünə məhəbbətlə baxaq övladından atana üzünə məhəbbətlə baxaq Səmə açıldı, qapılar açdı. Yəni qapını açmağın yoludur. Qapını açmağın yoludur. Bir dəfə bir fraqment gördüm o günləri, gördüm e internet səhifəsində baxdım. Görün biri gəlir qapını tәпəyir ki, açsın o tərəfə. Vurur tәпi ilə, yumruğu ilə, gəlir kürə ilə vurur, açabilmir. Biri-biri çəkir o tərəfə qapının. Sənin də məbi tərəf açılırmış. Götürür belə açırdı qapını, belə açsılar, gir içəri. Səmanın da qapılarının açılmasının bir şərti var da, necə açılır? Bir şərti nədir? Adam insan ki, atanı az, ananı özünə bir məhəbbətlə baxdı, qapılar açıldı. Qapılar açıldı da fürsət bildən dualar verə. 2. İn də nuzulül mətar. Yağış enəndə yerə. Yağış ki, ağdı, rəhmət qapılar açdı. 3-cü. İn də fəthi bəbül Kəbə. Kəbə evinin qapısı açılanda. O müəyyən bir vaxtlarda qapısı açılar. 4-cü buyruq indən nikah. Nikah vaxtıdır. Nikah vaxtıdır. Allahın rəhmet qapıları açılar. Ona görə onu dua ilə söz nə görsən. Və fəqrliyin qorxusundan evliliği tərk etmək İslam dini məzəmmət eləyir. Mən tərəkkat təzviç məxafətül fəqr. Fəqrliyin qorxusundan evliliği tərk eləyəsən, yox olmayacaq bu necə olacaq indi əsasən billahə əzза vəcəl onda Allaha bətnüman olmusan Allah özünə iniyər bir qapılar açar hə indi qapılar da açar bu deyir evlənəndən sonra getdi yatdı kişi evdən gələcək ruzi yox indi axı evlənəndən sonra bir məhsulət hissi oyanır görürsən işləmək istəyirsən iş axtarırsan qapı döyürsən Allah da iniyini qapı açır sənə rəhmət qapılarını açır kömək edir sənə ya məsəl evlənməmişdən qaba pul elə sağa sola necə gəldir xərcləyirdin amma da evlənəndən sonra inirsən Pulun qədrini bilirsən, qorxu yoxdur bunun. Evə nə salmalıyam, onu almalıyam. Bir alim belə izah verirdi. Ayətullah Qulpayqani belə izah verirdi. Ürvənin şərhində olmalı yadında qalan. Ürvə kitabı tələbələr ki, oxuyub bilirlər. Onun şərhində deyirdi ki, yəni sanda pulun məhsuliyyət daşıyır da, elə ora xərciyin, bura xərciyin, Allah da nə edir? Məhsuliyyət daşıdığı bir bərəkət də verir puluna. Bərəkət də verir, ailədə nə olur? O bərəkətli pulla dolanar. Bəzi insanlar fəqrliyin qorxusuna minir, ailə qurmaz. Axı bəzi evliliklər də elə bir çətinləşdirilib ki, cəmiyyətimizdə maşallah. Hələ yaşımız da çətinləşib, evlənmək də adam ölməyə də qorxur. Bular necə necə olacaq vəziyyət? Adam evliliyi də elə bir çətinliyə salıblar ki, yo, mənim qohum, əqrəbam baxacaq, 100% falan şeyi almalıyam, qız evini. Bunlara danışaram da. Bun, bunu belə almalıyam, onu elə almalayam, qohum belə bax. Qohum sənə gəl baxır da heç kömək eləyəcək. Yaxşıları var, yaxşılaşsınsa, bəsən düşürsən borcu xərcinə. Nə çətindir, niyə sal özünü? O qədər çətinləşdirilir ki, ailə qurmaq da nə olur, bu qədər yuvanır evlərdə, ailələrdə. Nə yaxşılar ki, ailələr bir-birlərinə başa düşərlər. Bu sadələşsə, biraz asanlaşsa evliliklər çoxları subay qalmazdı. Qalızlaşdırılmış yözümüz süyni şəkildə. Evlilik mahiyyəti başqa bir şeydir. Təəssüf olsun. Hə, fəqirliyin qorxusundan evlənməmək. Bu peyğəmbər dövründə də var imiş. Ona görə hədislərdə qeyd olunub. Hətta fəqirliyin qorxusundan uşaq öldürərdilər. Uşaqları ki öldürürdülər. Eee, mən bir də söz deyim sizə. Bizlər çoxlarımız elə bilirik, Cəhiliyyət dövründə eee, ana bilər ki, qız övladını öldürürdülər. Təkçi qız övladı deyildi. 3 dənə aya var Quranda. Neyə öldürmüşlər? Bir səbəb qız övladını öldürməyin, on səbəb başqadır. Öz qeyrətlərinə sıxışdırmış, sıxışdırmırdılar. Qızım oldu. Qızı bir öz özdərinə bilirdilər, arv bilirdilər. Ondan hər dənə bizə də biz bunun başqa şəkli var. Kişiyin oğlu olar. Kişiyə oğul verir, qıza verir, nə olar ki? O dövrdə biraz pis vəziyyəti imiş. Yəni bu qızı özlərinə arv bilərlər. Buna görə öldürərdilər. Bir, iki ailə deyirəm susa. İkinci, burada da qız oğlan fərqi yox idimiş. Gedərdilər öz bütləri ki, valide bütlərinin qabanını qurban verərdilər. Belə öldürərdilər. Başın yəni başınca səhrlərini yeyirdilər. Bu 2. Üçüncü də öldürmək nə imiş? Fəqrliyin qorxusundan imiş. Üçünü də aysin deyirəm susa. 1. və la təktulu avladukun min imlaq nahnu narzukukun və iyahum balalarınızı fəqrliyin qorxusundan öldürməyin. Burda balalarınız deyir, qızlarınız demir. Fəqirlinin qorxusundan öldürməyin. Olağın da ruscunu biz verəyiz, sünə ruzbuzu biz verərik. Siz elə birsüz elə siz məaşınız artıb elə artı, birsüz vəziyyət yaxşılaşır. Bu balavın ruscusudur. Onun ruscusudur. Ona görə gəlib sən tapı bu. Yaxşı. Deyirəm sənin də de ruscunu mən verəm, balavın da ruscunu mən verəm. Bu 1-ci aya. 2-ci aya. Bütə qurban kəsmək üçün. Kəzəli kəzəy yenəli kəsire minəl müşrikin qətlə övladihim tovbara yan şeytan belə bir zinət vermişdi onlara ki, büddlərinin qabağında övladlarını qətl eləyərdilər nə qədər cəhalat Allah Allahu zəqəlas bu ikinci aya burada qız oğlan fərq eləməzdi ha üçüncü aya budur ki biz bunu çox demişyik adətən bu şiirə ahaduhum belunsa zalla vejuhu musfatta elə ki deseydilər qızını oldu bu şiirə ağdohum bil ansa elə ki qız övladından müjdələnirdilər ayə belədir ya müjdələnirlər nə olurdu zəll racuhu musfətta üzlərin turşudurlar rəngləri qaralardı qızım oldu musfətta qız övladını o qədər bir gəlmişdi bir nəfərə demişdi yuxu görmüşəm yuxuda görmüşəm üzüm turşudmuşam üzüm qaralıb dedi qızın olacaq yuxu yozabilir bu adam. Dedilər hardan deyisə, dedil Quranda ayədir. <laughs> Necə? Dedilər ki, qız övladı bulara müjdəvələr üzləri qaralar, turşudarlar üzlərini. Doğrun da Allah qız vermişdi. Yuxun yozumun da bir elmi var ha, həllə. Hər adam gəlsin, yuxu yozsun. Yox, Quranın batinindən bir ünsiyyət qurmaq lazımdır. Quranla ünsiyyət qurmaq lazımdır. İndi də o bilənlər bilər, mənəvi halı olanlar bilər. Ordan çıxaq mövzumuz o deyil. Hər halda qız uşağını inyərdilər. Belə tələf eliyərdilər. Ya övladları öldürərdilər. O Qo fəqrliyi qorxusu və s. Ya məsələn qız istəmirəm. A bunun müasir formasıdır indi bu gün dünyamızdadır. Biz ana bətnəliyinlər tələf elirlər də. Bu da qərbün təqdim etdiyi azadlıq azaddır özümlər. Özüblər öldürür, öldürür ana bətnində. Sənə din amma bu qədər azadlıq verməyibim sənə. Getsin insan öldürsün. O da ana, o da bir övladdır. O da sabah bir nəsil olacaq. Əsl o deməkdir ki, nəsasən bir nəfəri öldürmək dünyadakı insanları öldürməyidir. Sən dünyanı öldürürsən ana vətəndə öldürməklə. Məsəbib bir də statistikə deyəcəm. Mən dəhşətə gəldim bunu oxuyanda. Avtomobil qəzasından ölənlər bir də ana vətənə tələf olanlar. Ana vətənə tələf olanların sayı avtomobil qəzasından ölənlərin sayından daha çoxdur. Yəni gör nə qədər nələr var, hadisələr var. Günə qədər tələf olur ana bətində uşaqlar. İndi fəqirliyi qorxusundandır. Orda qız ola bilər, oğlan da ola bilər. Ya məsələn qızı özünə qaynana istəmir də, Allah saxlamış. Mən oğlan istəyirəm nəvə. Allah verən qaydələ bir qəbul elə bunu. Hədə bir kişi bu bu Allahındır. Allah verib. Sən istəmirsən, mən istəmirəm deyil. Allah lütfüdür. İnsan bir həddə gəlir çatır ki, bu qədər iniyir, həddin aşır. Təəssüflər olsun. Yaxşı, mövzumuza davam eləyək. Ailə qurmaq bu qədər tövsiyə olunub. Amma bəzi insanlar ailənin mahiyyətindən uzaq düşüblər. Sırf nüfuza, şöhretə görə gedirlər kimdənsa ailə qurala. Bu xanımə də aiddir, bəyə də aiddir nüfuz, məsələn falan kəsin vəzifəsi var falan kəslərdəndir. Fəxr eləmək üçün ailə quranlar. Ya qızını orada-burada desin ki, mən falan kəsə verdim, ya oğlan desin, mən falan kəsəm, ata desin. Bax bu fəxr üzərində qurulan ailələr. Onlar o insan bir nüfuzlu bir insana qızını da verər, nə bilim, ifsərvətli bir insana pulunu da, amma meyar olmasın gələy. Meyar başqa bir şey olmalıydı. İmam bir faktor olmalıydı orada. Ki, gəlib çıxacağam ora. Peyğəmbər buyurur ki, kim fəxr eləmək üçün evlənsə, indi ata-ana qızını, oğlunu fəxr eləmək üçün əs lazım olmayan, naalayiq bir insana nə var, nə var, onun vəzifəsi var, nə bilim, filan var, filan var, götürə qızını verə, Allah deyir, bu insanı zəlil eləyər. Allah bu insanı zəlil eləyər. Bunun cürü məqayıtdır. Sonra da yoluna cəhənnəmə salar, əgər tövbə eləməsə. Bə? Onu qədər də istəvar mən təzəvvəcə imraətan bir oğlan gedə bir xanımla ailə qura. Limaliha puluna görə, sərvətinə görə. Belə insanlar var da, hə? Sərvətə görə ailə qurmaq. Görə, o boydu 70 isə bununla 70dursa pula görə ailə qurulur. Hə, bir otur fikirləş kimlə ailə qurursan? O nədir xasiyyəti, nədir düşüncəsi, nədir əqidəsi, nədir etiqadı?